Biri var idi, biri yok idi. Geçmiş zamanlarda bir baba var idi. Bir gün baba qərarı alır ki, turp əksin. Turpu əkir, suluyur. Turp böyüyür, yekə bir turp olur. İstəyir onu torpaqdan dartsın, çıxartsın. Dartır, çıxarda bilmir. Çarəsiz qalan baba nənəni köməyə çağırır. Nənə gəlir babadan tutur, baba turpdan tutur. Dartırlar, turpu çıxarda bilmirlər. Nənə ilə baba nəvələrini köməyə çağırırlar. Nəvələri gəlir nənədən, nənə babadan, baba turpdan tutur, dartırlar, çıxarda bilmirlər. Nəvələri toplanı köməyə çağırır. Toplan nəvədən, nəvə nənədən, nənə babadan, baba turpdan tutur. Dartırlar, yenə çıxarda bilmirlər. Bu dəfə toplan köməyə Məstanı çağırır. Məstan gəlir toplandan, toplan nəvədən, nəvə nənədən, nənə babadan, baba turpdan tutur. Dartırlar, yenə çıxarda bilmirlər. Məstan deyir ki, mən indi köməyə Siçanı çağıracam. Siçan gəlir Məstandan tutur. Məstan toplandan, toplan nəvədən, nəvə nənədən, nənə babadan, baba turpdan tutur. Dartırlar. Bu dəfə turpu dartıb çıxarda bilirlər. Balaca siçan kömək eləməklə turpu dartıb torpaqdan çıxardırlar. Deməli, balaca olmağın heç bir mənası yoxdur. Əsas odur ki, köməkçi olasan.